Salam hörmətli izləyicilərimiz. Xoş gördüm sizləri. Masazır qəsəbəsində, Masazır qəsəbəsinin tam orta mərkəzində əsas prospekt yolun, Əliyev Vahid prospektinin yolun kənarında 8 mərtəbəli böyük kompleks binanın 7-ci mərtəbəsində 2 otaqlı mənzilimizi sizə təqdim edirik, hörmətli izləyicilərimiz. Mənzilimiz hazır biznesdir, kirayə yaşayır. Alınandan, təmir olunandan ev kirayədə olub, 5 ilin içində bir dəfə boş qaldığı gün yoxdur. Əsas prospekt yolunun üzəri olduğu üçün, böyük mega marketin dayanacağın yanı olduğu üçün kirayə bu evdə kirayə boş qalmır. 2 otaqlıdır. 8-ci mərtəbənin 8 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Tam əşyalı formada satılır. 51 kvadrat. Qiymət 82 min manata deyilir. Real müştəri olsa endirim mütləq olunacaq. Binada qaz, lift var, sənədlər qaydasındadır. Evimiz də 350 manata kirayə verilib. Mütəmadi olaraq da evdə kirayə yaşayır. Giriş hissəmiz görürsünüz necə böyükdür. Burada 45 kvadratda kondisioner mövcuddur. Evdə nə görürsünüz, hörmətli izləyicilərimiz, bu kirayə qarışıq, kirayə üçün qarışıq alıcıya təqdim olunacaq. 350 manata kirayə. Hazır biznes. 2 otaqlıdır. Bu yataq otağımız normaldır, pis deyil. Əşyalar nə görürsünüzsə hamısı 4 il bundan qabaq alınıb və kirayə evi kim alsa onun üstündə veriləcək hər bir şey, kondisioner, televizora qədər modem var, bahalı asma tavan, sanitar qovşaq döşəmədən isitməli hər bir şərait görürsünüz, bax burada mövcuddur. Genişdir, sanitar qovşaqdır, mətbəx hissəmizdir. Mətbəxdə də paltoryan, soyuducu, qaz, hər bir şey qalacaq, hörmətli izləyicilərimiz. Qiymətin içində qalacaq. Qiymət 82 min manat nəzərdə tutulur. Start qiymət. Real müştərilərə qiymətdə endirim olunacaq. Burada mətbəx normal geniş şəkildədir. Bura stol, stul da qoyub rahat otura bilərsiniz. Bu əşyaların hamısı təzə alınıb. Burada da balkonu sizlərə göstərim. Şəhər istiqamətinə baxan kompleksdir. Qaz sayğacı var, binada da kombi, qaz var, işləyiş vəziyyətləri balkonda normal şəkildə. 51 kvadrat yaşayış sahəsi var. Qiymət 82 min manata deyilir. Hər bir əşya içində qalmaq şərti ilə heç nə götürməyəcək. Sadəcə burada aid olan əşya, belə desək, əşya yoxdur. Sadəcə kirayəşənin şəxsi özünə məxsus əşyalardır. Modem var, televizor, stol, stul, divan. Bir ev üçün, yaşam üçün nə lazımdırsa bu evdə hamısı cəm şəkildə formalaşıb. 8 mərtəbəli binanın 7-ci mərtəbəsi, böyük kompleks, binanın altı ümumiyyətlə qarajdır, həyəti var, uşaqlar üçün, böyüklər üçün, asudə vaxt üçün, oynamaq üçün yerlər mövcuddur. Yax qarşısında dayanacaq böyük marketlər. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.